Bugün yaşı 35'ə dək olan 300-ə dək müəllim bir araya gəldi. Gənc müəllimlərin ikinci forumunda təhsil naziri Emin Əmrullayev də iştirak edirdi və nazir çıxışında diqqəti müəllim hazırlığındakı problemlərə yönəltdi. Bugün təhsil ocaqlarına rast gəlinən negativ halların səbəblərinə də toxunan Emin Əmrullayev rəhbərlik etdiyi qurumun hansı tədbirlər görməsindən də bəhs etdi. Pedagoji Universitetdə müəllimlərin hazırlanmasında metodoloji problemlər var. Bu, təkcə Pedagoji Universitetə aid deyil. Təhsil naziri Emin Əmrullayev gənc müəllimlərin ikinci forumunda pedagoji bacarıqları olan və şagirdlərin psixologiyasını anlayan müəllimlərin hazırlanmasının əhəmiyyətinə diqqət çəkdi. Nazir dedi ki, müəllim hazırlığında riyaziyyatçı yox, məhz müəllim hazırlanmalıdır. Məsələ riyaziyyatla yanaşı və riyaziyyatdan daha vacib olan səmimi olaraq riyaziyyatın tədrisi məsələsidir. Dərsliklər hazırlanarkən Azərbaycanda demək olar ibtidai sinif səviyyəsində təhsil alan şagirdlərin öyrənmə xüsusiyyətlərini tədqiqatı ilə bağlı demək olar bir dənə də elmiş yoxdur. Amma riyaziyyat məsələn hansısa funksional analiz bəhsi ilə bağlı yüzlərlə elmiş var. Təhsil naziri müəllimlərin sertifikasiya imtahanı məsələsinə də toxundu. 1990-cı illərdə ölkənin çətin dövrlərində bəzi müəllimlərin məktəblərə qeyri-qanuni şəkildə yol tapdığını bildirdi. Azərbaycan təhsili bu kimi negativ hallardan əziyyət çəkir deyən nazir, diaqnostik qiymətləndirməklə bunu aradan qaldırmağa çalışdıqlarını qeyd etdi. Təhsil Nazirliyinin məqsədi müəllimləri işdən çıxartmaq deyil. Bizim müəllimlər bizim həmkarlarımız və partnyorlarımızdır. Amma həqiqətən də İbtidai sözünü p hərfi ilə, müəllim sözünə müəllim, qrup sözünə qrup yazan insanların düşünürəm ki, Azərbaycan məktəbində işi olmamalıdır. Və belə adamlar da təəssüf ki, var. Ona görə də bunun bir hüquqi mexanizmi yalnız sertifikasiyadır. Və inanıram ki, cəmiyyətlə müəllimlər də bu istiqamətdə bizə dəstək olacaq. Nazir hər il 7000-ə yaxın şəxsin təhsil sistemində işə götürüldüyünü də bildirdi. O, təkmilləşməyə ehtiyacı olan müəllimlərin təkmilləşmə kurslarına cəlb olunacağını da sözlərinə əlavə etdi.